Vahid məktəbli formasına münasibətiniz necədir? Vahid məktəb formasına münasibətim yaxşıdır. Ona görə ki, bu sevindirici haldır ki, uşaqlar bir-birindən fərqlənməyəcək. Onsuz da biz bu uşaqlara hansısa bir paltarı alırıq da, ona formanı alsaq, mənə elə gəlir, daha uyğun olar. Çünki məktəbə də uyğundur. Uşaqlar gəlirlər məktəbə, ona baxır, buna baxır. Hər birində fərqli-fərqli situasiyalar yaranır ki, filan kəs filan markadan gəlir. Amma 2023-2024-cü tədris ilindən belə olmayacaq. Çünki ölkənin hər biri ümumi təhsil müəssisəsi şagirdləri vahid məktəbli geyimində qəbul edəcək. Bu isə məktəb rəhbərliyi və valideynlər arasında razılaşdırma əsasında həyata keçirilir. Və bizim də valideynləri istiqamətləndirməmiz, tövsiyəmiz bu yönde olmuşdur ki, özlərinə uyğun olan, münasib bildikləri, ərazilərinə yaxın olan, satış məntəqəsinə yaxınlaşaraq məktəbli formasını əldə edə bilərlər. Məktəblərin, ümumiyyətlə bütün məktəblərdə bu belədir. Bizim məktəbdə də bütün rəsmi sosial şəbəkələrində olsun, öz rəsmi səhifəsində, saytında olsun, biz bunun haqqında maarifləndirmə işləri aparmışıq ki, vahid geyim forması şagirdlər arasında sosial bərabərliyi təmin edəcək. Onların geyimə görə birinin digərindən seçilməsinin qarşısını alacaq. Forma bütün ölkə ərazisində tətbiq edildiyindən bölgələrdə də bu istiqamətdə işlər aparılır. Valideynlər yeni məktəbli formalarının ciblərinə qənaət baxımından da uyğun olduğunu deyirlər. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarında məktəblər üçün forma 4 rəngdə nəzərdə tutulub. Artıq ölkə ərazisində formaların satışına da başlanılıb. Paytaxtda isə formanın alınmasında sıxlığın qarşısını almaq üçün 18 satış məntəqəsi mövcuddur. Nərgiz Elman qızı, Real Muğanoğlu, ARB Xəbər.